Gəlmişkən, az əvvəl anonsunu verdik ki, Azərbaycanda su ehtiyatları son 30 ildə 10-15% azalıb və biz bunu müzakirə eləmək istəyirik. Əsas danışacağımız məsələ isə gələcək illərdə hansı adımlar atmalıyıq və indidən nələri planlamalıyıq ki, biz bu azalmanın, su qıtlığının qarşısını ala bilək. Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verdiyev hazırda studiyamızdadır. Bu mövzunu bizimlə birlikdə təhlil eləyəcək. Rafiq, mən xoş gəlmişsiniz. Sağ olun, sağ olun. Rafiq bəy, son 10-15 ildə 10-15%-lik biz bir azalma görürük, amma 2020-ci ildə torpaqlarımızı işğaldan azad elədi. Bu həm də o deməkdir ki, Azərbaycanın şirin su ehtiyatlarında bir artım oldu. Yəni, biz ərazilərimizi bərpa etdik, işğaldan azad elədik. Bununla belə yenə də mi qıtlıq məsələsi gündəmdədir? Bilirsiniz, bu su ehtiyatlarının azalması iqlim dəyişmələri ilə bağlı olduğunu qeyd edərdim. 10-15% həqiqətən iqlim dəyişmələrinin təsiri nəticəsində azalma müşahidə edilmişdir. Havanın temperaturunun 1 dərəcədən yüksək artması, buxarlamanın artması, bu kimi deməli, proseslər nəticəsində su resursları da azalaraq, o vaxt deyirdik, ümumi 30 milyard kub suyumuz var, indi isə 26-27 milyarda qədər azalıbdır bu su ehtiyatlarımız. Bu da həm transsərhəd çayların suyunun hesabına, həm də yerli çayların əksəriyyət transsərhəd çaylarında 70%-ə qədər orada formalaşır. Və müşahidələr göstərir ki, ölkə daxilində də, kənardan daxil olan çaylarda da bu proses özünü bürüzə verməkdədir. O ki, qaldı işğaldan azad edilmiş torpaqlarımız, əlbəttə ki, çaylarımız, oradan su obyektlərimiz də işğaldan azad olduğuna görə biz artıq o suların idarəçiliyində özümüz məşğul olduğumuza görə həmin sulardan biz bəhrələnəcəyik. 30 il bundan öncə necə ki, o sulardan istifadə edirik. İndi o 2 milyarda qədər su, az su deyil, böyük miqdarda sudur. Əlbəttə ki, biz onu lazımı yerdə, lazımı səviyyədə istifadə etmək planı artıq hazırlanır və o plana uyğun olaraq o resurslardan istifadə ediləcək. Və həmin o ərazidən olan 1 milyona dək qaçqının o vaxt su ehtiyatlarını da biz digər resurslar hesabına ödəyirdik. Ancaq artıq o sulardan istifadə eləməklə biz bu kimi problemi aradan qaldırmağa çalışacaq. Düzdür, bu son illərdə quraqlıqla bağlı olaraq su resurslarımız daha çox azalmışdı. Ancaq ümid edirik ki, yaxın illərdə, bu, deməli, daha yüksək sulu faza dövrü olanda biz bu su problemin həllində irəliləşlər nail olacaq, eyni zamanda ambarlarımız da olacaqdır. Lakin bu o demək deyil ki, biz arxalanmalıyıq. Artıq iqlim dəyişmələri özün bir üzə verir və əgər dövlətlər doğrudan da bu sənaye ölkələri xüsusilə bu proseslə bağlı hər hansı bir addım atmasalar, temperaturun daha çox artması su resurslarımızı daha da azalda bilər. Ona görə də biz qabaqlayıcı tədbirlərə əl atmalıyıq. Burada təkcə dövlət deyil, dövlət düz müvafiq tədbirləri həyata keçirir, deməli, qurğuların nasazlığının aradan qaldırılması, sudan təkrar istifadə, alternativ mənbələrdən istifadə kimi deməli, yollarla bu problemi aradan qaldırmaq üçün müəyyən lazım olan işlər lazımı səviyyədə aparır. Ancaq hər birimiz, həm fermerlər, həm adi əhali bu sahədə deməli, sudan daha səmərəli istifadə etməklə bu prosesə öz töhfəsini verər və əlbəttə ki, biz bütün hamı birləşsək, bu su qıtlığın hətta iqlim dəyişmiş şəraitində belə aradan qaldıra bilər ki, gələcəkdə daha kəsin hal müşahidə olunmasın. Rafiq müəllim, qeyd elədiniz, bizim asılı olan səbəblər var və asılı olmayan səbəblər var. Suya qənaət etsək, qeyd elədiyiniz kimi, biz bu prosesə töhfə vermiş ola bilərik. Digər tərəfdən iqlim dəyişmələri var, biz buna təsir göstərə bilmirik. Bir də bu yeni texnologiyalar var, onlardan istifadəni də vurguladınız. Məsələn, sudan təkrar istifadə. Bu təcrübə Azərbaycanda kifayət qədər yayılıb. Təəssüf ki, müxtəlif pilot bir təcrübə kimi istifadə edilir. Ayrı-ayrı sahələrdə tətbiq edilir, ancaq geniş miqdarda yox. Məsələn, bizim çoxlu miqdarda suyumuz istifadədən sonra düzdür, o təmizlənir müəyyən dərəcədə. O ya çaylara, ya digər obyektlərə atılır, təkrar istifadə olmur. Məsələn, Dünya Bankının müxtəlif beynəlxalq qurumların köməyi ilə Azərbaycanda Milli Su Təchizatı və Kanalizasiya Sistemi bərpası layihəsi həyata keçirilmişdir. Bu, Bakı şəhərində, Abşırında, bütün rayonlarda su təchizatı sisteminin, kanalizasiya sisteminin yenidən qurulması, su təmizləyici
qurğuları, müasir avadanlıq təmin olunması işler burada nəzərə tutulmuşdur və icra olunubdur. Məhz burada həmin o sulardan ən azından texniki su kimi yaşıllıqlarda su varılmasında istifadə nəzərə tutulub və bu işler müəyyən mənədə həyata keçirilir. Siz bayaq da qeyd elədiniz İsrail təcrübəsində. İsrail təcrübəsi əlbəttə yaxşı təcrübədir. Orada deməli su bizdən qat-qat azdır. Ancaq ondan daha səmərəli istifadə edirlər. Təkrar istifadə etməklə kənd təsərrüfatında digər sahələrdə bu problemi aradan qaldıra bilirlər. Əlbəttə bizim yeni texnologiyaya ehtiyacımız var. Sonra kanallarımızın, qurğularımızın bərpasında ehtiyac var. 40% itki az deyil. 40% çox böyük deməli bir göstəricidir. Bu sahədə işlər aparılır və ümid edirəm ki, biz bu işləri daha sürətlə aparsaq, o itkini çox böyük bir miqdarda azaldarıq və yeni texnologiyanı gətirməklə suvarmada məhsulun yetişmə prosesində biz əlavə bir 20% itkini də azaltmaqla biz sularımızdan daha səmərəli istifadə edə bilərik. Deməli, son 30 ildəki 10-15% azalmadan danışırıqsa, demək ki, ən azı bir 20-25 ildir biz bu problem üzərində düşünürük, müəyyən planlar hazırlayırıq. Yaxşı, bəs bu 30 il ərzində konkret gördüyümüz hansı işlər var? Bax, nəyi etmişik ki, su israfının qarşısını alaq, su ehtiyatlarımızı qoruyaq və s. İlk növbədə mən qeyd elədim, beynəlxalq qurumların dəstəyi ilə biz... O dəstək nəticəsində nəyəsə reallaşdırmışıqmı? Əlbəttə ki, biz rayonların, şəhərlərin su təchizat sistemində, su təchizatında böyük rəyləşlərin nail olmuşdur. Deməli, daimi su təchizat sisteminə qoşulan əhalinin faizi kifayət qədər yüksək olmuşdur. Kanalizasiya sistemində təmizləyici qurğuların vəziyyəti yaxşılaşmışdır. Dünya Bankının dəstəyi ilə suvarmada, suvarma infrastrukturunun vəziyyətinin yaxşılaşdırılması, kanalların bu sahədə böyük işlər görülmüşdür. Əlbəttə ki, bu işlər görülür və davam etməlidir ki, biz kifayət qədər özdə 30 il, 30 ildə həm 30 il bundan əvvəl olan infrastruktur köhnəlidir. Əlbəttə ki, bunun yenidən ya yenidən qurulma ya da ki təmir olunmalıdır. Bu sahədə də iş aparılır və ancaq daha çox aparılsa daha yaxşı olsun ki, biz onda artıq bu dediyim kimi o itkilərimiz olmaz. Bu kimi işlər həyata keçirilməlidir. Rafiq müəllim, keçən yay su qıtlığı ciddi bir problem oldu. Biz bunu çox danışdıq. Bu il üçün yay gəlir qarşıdan nə gözləyək? Yenə eyni şəkildə problemlər olacaq, yoxsa bir azalmanı müşahidə eləyəcəyik bu problemlərdə? Mən bu yay, məsələn, keçən ilə müqayisədə su resurslarımız çoxdur. 10-15% keçənkindən çoxdur. Ancaq təəssüf ki, hələ də biz norma deyirlər, çox illik norma. O həddə hələ çatmır və... Biz ümid edirik ki, həmin bu tendensiya keçən ildən bu ilə gələn illərə doğru tendensiya davam edəcək və su resurslarımız əvvəlki norma həddinə gəlib çatacaqdır. Əlbəttə ki, su ehtiyatlarımız çayda artmasından yanaşır. Bayaq qeyd elədiyimiz, biz iş aparmalıyıq ki, biz özümüzü ən pis hala hazırlamalıyıq. O, ən az su olanda biz artıq elə eləməliyik gələcəkdə bu kimi proseslə, problemlə üzləşməyə. Əlbəttə ki, bu vaxt tələb eləyir, iş tələb eləyir və dövlət tərəfindən böyük iş görülür. Dövlət su komissiyasının yaradılması, su komissiyası sahəsinin bir neçə illik iş planı hazırlanmış. Bütün bu planlar hamısı su ehtiyatlarına səmərəli istifadə yanaşması var, beynəlxalq yanaşmadır. Biz onu artıq Azərbaycana tətbiq edirik ki, həmin o yanaşmaya əsasən sudan hamı birgə istifadə eləsin, əməkdaşlıq eləsin ki, bizim nə itkimiz az olsun, həm də ki, sudan paralel şəkildə bir neçə qurum razılaşdırılmış formada istifadə edə bilsin ki, bizim su ehtiyatlarımız daha səmərəli deməli, qorunsun. Misal üçün, elə yaxşı mövzuya toxunduq. Ötən yay problem olmuşdu bəzi bölgələrdə, bunu da əlaqələndirdilər Kürdə suyun səviyyəsinin azalması ilə bağlı. Amma mən bir neçə gün bundan qabaq cənuba səyahət eləyəndə, o məşhur körpüdən boylananda gördüm ki, qismən artım var. Doğrudan da mənim gördüyüm kimidir, yoxsa problem əvvəlki kimi qalır? Yox, mən qeyd edərdim ki, siz düz deyirsiniz, siz gördünüz ki, nəinki Kürün aşağı hissəsində su anbarlarımızda da vəziyyət yaxşıdır. İndi ümid edirik ki, daha da yaxşılaşsaq gələn aylarda ki, keçən ki, ondan əvvəlki illərdə problemlə üzləşməyək. Yəni, su bu səviyyədə qalsa, ötən iki problemlərlə qarşı-qarşıya qalmayacaq ki? Yəni, bəzi ərazilər var idi ki, ora maşınla su aparırdı, insanlar bu cür su ilə təmin edilirdi. Orada Kürün aşağı hissəsində indi keçənkinə nisbətən ambarda suyumuz olduğu üçün biz ümid edirik ki, keçənkindən yaxşı olacaqdır su təchizatı aşağı hissəsində. Amma o ki, qaldı, siz o duzlaşma prosesinə toxundunuz, o maşınlarla suyun aparılması. Xəzər dəniz artıq Xəzərin səviyyəsi ilə Kürün səviyyəsində müəyyən mənada uyğunlaşma olduğuna görə
güclü deməli dalğalanma nəticəsində dəniz duzlu dəniz suları kür boyu hərəkət edir. 20-30 kilometr hətta çox. Əlbəttə ki bu problem də konkret müəyyən müdaxilə tələb edir. O bizim texniki mühəndis müdaxiləsi. Bu sahədə də planlar hazırlanır ki biz gələcəkdə o kimi prosesi özləşdirmək üçün Xəzərin suyunun kürə daxil olmasının qarşısını almaq. Əlbəttə bu işdə görülür. Eyni zamanda biz çalışacağız ki, körün aşağı axında heç olmasa ən aşağı olanda 100 kuba qədər, 90 kuba qədər su olsun ki, əhali ilk növbədə sudan istifadə edə bilsin. Rafiq müəllim, bilmirəm bu suala siz nə dərəcədə cavab verərsiniz, yoxsa yox, amma ünvanlamaq istəyirəm, bu il suyun qiyməti də artdı və qeyd olunan məsələlərdən biri də o idi ki, bu artım nəticəsində suya qənaət etmiş də ola bilərik. Necə düşünürsünüz, bunun təsiri olacaq, yoxsa yox? Tarif bilirsiniz, tarif həmişə Azərbaycanda özünüz bilirsiniz ki, sudan istifadə, həm içməli su, həm suvarmada dotasiya. Dövlət tərəfindən yardım var böyük miqdarda ki, biz suvarmada, kənd təsərrüfatı prioritet sahədir bizim üçün. Kənd təsərrüfatında məhsul yetişdirmək üçün fermerlərə yardım da göstərir, birbaşa yardım. Eyni zamanda suyun aşağı qiymətli olması ilə onların su təminatına yardım göstərilir. Ancaq tarif sistemin təkmilləşdirilməsi vacibdir, əlbəttə ki. Tarif ona çəkilən xərcə uyğun olsa, o qədər dövlət tərəfindən də bu sistemə əlavə deməli, yardım edilməsinə ehtiyac az olar. İndi bunun da yolları var. Məsələn, müəyyən yanaşma və tarifi elə biz yəqin ki, tarif qoyula bilər ki, normal tarif olsun hamı üçün. Ancaq o sahədəki suvarma, məsələn, suvarmada, suvarma normasından, əgər tutaq normadan 1,5 dəfə çox su götürürsənsə, həmin o norma daxilində normal tarif ödəməklə onu sudan səmərəli istifadə etmək olar. Normada nə qədər çox götürsə, o qədər tarifi differensiasiya etməklə artırmaq olar. 2 dəfə götürəndə misal üçün tarif 2 dəfə çox ola bilər, 3 dəfə götürəndə 3 dəfə çox ola bilər və artıq fermer çalışacaq normal səviyyədə istifadə eləsin ki, qonşu fermerə də su olsun, çatsın, o da ala bilsin. Yəni, kimin pulu çoxdur, çox deməli, sudan istifadə eləyə bilər, kiminki az belə olmasın. Yəni ki, daha səmərəli istifadə eləməklə biz çalışmalıyıq ki, hamı istifadə eləyə bilsin və sularımız hamıya çatsın. Yəni, bu formada əlbəttə ki, bu daha deməli, yaxşı təmin oluna bilər. Rafiq bəy, çox sağ olun. Biz sizə uğurlar arzulayırıq. Minnətdarıq ətraflı məlumat verdiyinizə görə.